Yeri gəlmişkən Azərbaycan Qızıl Aypara Cəmiyyətinin könüllüsü Məhərrəm Mustafayev Bərdə şəhərində xidmət başında olarkən erməni hərbi birləşmələrinin atdığı raket zərbələrinin təsirinə dünyasını dəyişib. Cəmiyyətin daha iki nəfər xanım könüllüsü xidmət başında olarkən yaralanıb. Onlara ilkin tibbi yardım göstərildikdən sonra ambulator müalicəyə göndəriliblər və görünən odur ki, Ermənistan tərəfi humanitar missiyasını həyata keçirən beynəlxalq təşkilatın nümayəndələrini də hədəfə almaqdan çəkinmir. Bu isə o deməkdir ki, bu terror aktı təkcə azərbaycanlılara qarşı törədilən terror aktı deyil. Artıq Ermənistanın bu hərəkətləri beynəlxalq terror mahiyyətini daşıyır, beynəlxalq terror müstəvisində bir hərəkətdir.